Dondurulmuş çörəyin arıqlatdığını bilirdinizmi? Alimlər dondurulmuş çörəyin faydalarını sübut etmək üçün geniş araşdırma aparıb. Sosial şəbəkələrdə dondurulmuş çörəyin faydaları müzakirələrə səbəb olub. Tədqiqatçıların maraqlı kəşfi ondan ibarətdir ki, nişastanın dondurulması onu daha sabit formaya çevirir. Bu növ nişastanın həzm sistemində parçalanması daha çətindir. Bu da öz növbəsində qan şəkərinin və insulin səviyyəsinin daha sabit olmasına kömək edə bilər. Çörəyinizi əvvəlcə dondurub, sonra əridib istehlak etdikdə tərkibindəki nişasta tox qalmağınıza və beləliklə də arıqlamağınıza kömək edir. Başqa sözlə desək, bu cür nişastalar istehlakdan sonra qan şəkərinin və insulinin yüksəlməsinin qarşısını alır və özünüzü daha tox hiss edirsiniz.